Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən Ekoland parkında yenidən qurma işlərinə start verilib. Bu, həmin parkdaki, ötən günə dək burada parklıqdan əsər əlamət qalmamış və ərazidə yaşayan sakinlər Real TV-nin problem verilişinə müraciət edərək ərazinin abadlaşdırılması üçün real şəraiti işıqlandırmamızı istəmişdilər. Nəticə də özünü çox gözlətmədi. Sabunçu rayon və Bakı şəhər icra hakimiyyətlərinin birgə təşəbbüsü ilə parkın əvvəlki vəziyyətinə qaytarılması işlərinə dərhal start verildi. Ərazi Bakı yod zavodunun Roman istehsal sahəsi olmuşdur və 2014-cü ildə Fövqəladə Hallar Nazirliyi tərəfindən Cənab Prezident İlham Əliyevin Bakı şəhər və qəsəbələrin sosial-iqtisadi inkişafına dair proqramına əsasən bura abadlaşdırılmışdır, park salınmışdır, müxtəlif növ ağaclar əkilmişdir və atraksiyonlar quraşdırılmışdır. Lakin özünüz də görürsünüz ki, hiss edirsiniz ki, burada 65 min kvadrat metrə yaxın ərazidə bir o qədər də göl sahəsi vardır və bu göl sahəsi də Sabunçu qəsəbəsi, 4 qəsəbəsinin məişət tullantılarının kanalizasiyasının bu gölə axıdılır və burada park olmağına baxmayaraq ifunət illəri yayılmışdır və əhalinin burada istirahət etməsi biraz problem yaratmışdır və bu baxımdan da Sabunçu rayon Bakı İcra Hakimiyyəti və Sabunçu rayon İcra Hakimiyyəti ilə birlikə bugün biz gördüyünüz kimi bu parkı abadlaşdırma işləri aparılır. Deməli, parkda qurulmuş ağaclar çıxardılır və özünüz də görürsünüz ki, bu atraksiyonlar artıq pas atmışdır və bu da onu göstərir ki, yəni bu ərazi radioaktiv maddələrlə hələ də torpağın altında olduğu görünür. Buna baxmayaraq biz yenə bu əraziyə deməli müəyyən səviyyədə torpaq sahəsi verilir. 10 gün müddətində abadlıq işləri qurulandan sonra əhali gəlib istirahət edə bilərlər burada. Abadlıq işlərinə ağır texnikalarla yanaşı xeyli işçi qüvvəsi də cəlb edilib. Ekoland-də qurumuş ağaclar yenisi ilə əvəzlənir, atraksiyonlar isə işlək vəziyyətə gətirilir. Ümumilikdə bu parkın ərazisində səhər saatlarından başlayaraq 500-dən çox ağac əkilib və gün sonuna kimi 1000-dən çox ağacın əkilməsi nəzərdə tutulub. Bu günləri biz torpaq yayılmışıq, bu günləri 500 ağac əkmişik. Gün ərzində də 1000 ağac əkmək planlaşdırmış bu günlərə. Sabunçu rayon İcra Hakimiyyətinin nümayəndələrinin söylədiyinə görə də çox yaxın zaman kəsiyində bu parkda abadlıq işləri bitəcək və bu park əsaslı şəkildə təmir olunduqdan sonra yenidən sakinlərin istifadəsinə veriləcək və biz də problem komandası olaraq bu parkın yeni halını, təmirdən çıxmış halını çəkib sizlərə göstərəcəyik. İşlər sürətlə davam etdiyindən əminliklə demək olar ki, yaxın günlərdə burada ekoloji tarazlıq bərpa ediləcək. Başqa sözlə, park adının haqqını verəcək, sözün hər iki mənasında. Sabunçu sakinlərinin də istədiyi elə budur.